بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. Keçən dərsimizdə qardaşlar, xəstənin oruç tutmasının əhkamlarından danışdıq. Hansı hallarda xəstə oruç tutur, hansı hallarda xəstə oruç tutmur və bununla ilgili məsələlərə toxunduq və hansı məsələlərdə şərii hökm nədir, onları sizlərə Allah Taalanın kömək ilə çatdırdıq. Bugünkü və yaxud da indiki dərsimizdə isə müsafirlə ilgili məsələlərə toxunmaq istəyirəm Allah Taalanın izni ilə. Çünki əksəriyyətiniz burada səfərlə qarşılaşırsınız. Ya Ramazanda və yaxud da qeyri-Ramazanda. Səfərin də özünün əhkamları var. Xüsusən də Ramazan ayında oruclu ola-ola bir insan səfərə çıxarsa, bunun da özəl və xüsusi əhkamları var. Hansı ki, başqa aylarda həmin əhkamlar tətbiq olunmur. Elm əhli deyir ki, müsafirin halı, Ramazanda səfər edən müsafirin halı iki qismə bölünür. Birincisi, o ki, Ramazanda o adam ki, səfərə çıxır, oruç tutmasın deyə hilə quraraq, hilə olaraq. Ramazanda səfərə çıxır ki, oruç tutmasın. Ya istiliyə görə, ya günün uzunluğuna görə və s. kimi müəyyən səbəblər ola bilər. Bu adam ancaq orucun vacibliyindən qaçaraq səfərə çıxır. Belə adamın haqqında ruxsat yoxdur. Belə adamın haqqında səfər əhkamları tətbiq olunmur. Həmin adamın iftar etməsi, səfər əhkamlarından istifadə etməsi haramdır. Ona vacibdir ki, orucu tutsun. Nəyə görə qardaşlar? Çünki şəriətdə qayda var ki, kim hər hansı bir hökmdən hiləbazlığa görə qaçarsa, onun cinsindən cəzalandırılır. Onun cinsindən cəzalandırılır. Ən mühim gələn misallardan biri məsələ, şəriətdə var ki, bir insan əgər Ramazanda gündüz olaraq ağzı oruc ola-ola yoldaşına yaxınlaşarsa, ünsiyyətdə olarsa, 60 gün oruc tutmalıdır. Qul azad etmək və yaxud da 60 gün oruc tutmalıdır. Ara vermədən. Arxa-arxaya 59 gün oruç tutsa, 60-cı gün tutmasa yenidən başlamalıdır. Buna deyirlər Əl-əhkəmül müğallaza fi şəriə, yəni sərt hökmlər. Çünki bu adam elə bir iş törədir ki, ona görə sərt cəza ilə cəzalandırılmalıdır. Şəriətdə bunun hökmü belədir. Bir insan Ramazanda ağzı oruc ola-ola, ünsiyyətdə olarsa zövcəsi ilə həmin insan 60 gün oruc tutmaqla onun kəffarəsini ödəməlidir. Əgər bir insan Ramazanda yeyərsə, üzürsüz yerə yemək yeyərsə, bununla orucunu açarsa, günah qazanır, tövbə gərəkir, və həmin günü sadəcə sonra qaza etməlidir. Bəzi məzhəblərdə bəzi adamlar ola bilsin ki, deyirlər, xüsusən hənəflərdə, ki, hətta yesə belə Ramazanda bilə-bilə, qəstlə, səbəb olmadan 60 gün oruç tutmalıdır. Lakin buna dəlil yoxdur, qardaşlar. Kitab-ı sünnədə buna dəlil yoxdur. Yəni, dəlilsiz bir rəydir bu. Ona görə alimlər deyir ki, cümhur alimlər, kim qəstlə yeyib içərsə Ramazanda, o orucu pozulur, böyük günah eləyir, tövbə etməlidir və həmin yediyi günü sadəcə qəza etməlidir. Tutaq ki, bir adam bunun hökmünü də bilir, bunun hökmünü də bilir.
Və bu adam Ramazanda bilir ki, əgər oruc, ağzı oruc ola ola, ünsiyyətdə olsa 60 gün oruc tutacaq, əgər yesə bir gün tutacaq, məsələ hilə edir. Birinci yer orucunu pozur, sonra gedir ünsiyyətdə olur. Bu adam ünsiyyətdə olmaq üçün bu hiləyə əl atmış olarsa, şəriətdə həmin adama həmin hilənin cəzası tətbiq olunur. Onun hökmünü daşıyır. Belə hökm verilir ki, hətta öncədən iftar etmiş olsa belə, həmin insanın şəriətdə üzərinə düşən 60 gün oruç tutmaqdır. Çünki həmin qadağan olunmuşu etməsi üçün hiləkarlıq edir. Aydındır, qardaşlar? Bu şəri hökmdir. Ona görə də bu qaydadır ki, kim şəri hökmdən hilə ilə qaçarsa, o insana əsl qaydadakı olan hökm tətbiq olunur. Yəni, bir adam Ramazanda yerli, səfərə çıxmayan insan heç bir səbəb olmadan yiyə bilərmi Ramazanı? Orucu yiyə bilərmi? Oruç tutmaya bilərmi? Bilməz. Kim də Ramazanın orucunu tutmaqdan qaçarsa, həmin insan səfər etmiş olsa belə, onun haqqında yemək və içmək haramdır. Bu birinci qismi idi. Səfərlə ilgili. İkinci qismi, qardaşlar, səfərə çıxar, ola bilsin ki, çıxır ticarətə. Ola bilsin ki, səfərə gedir ziyarətə. Ola bilsin ki, həccə gedir, ola bilsin, ümrəyə gedir. Hansı növü ilə olursa olsun, adam səfərə çıxır. Belə olduğu halda, onun oruç tutub, oruç tutmamaq məsələsində, məsələsi üç qismə bölünür. Birincisi, səfərə bir adam çıxarsa və çıxdığı zaman həmin insana şiddətli şəkildə ağır olarsa oruç tutmaq, ağır olarsa oruç tutmaq, həmin insan və yaxud da o insan oruç tutmağı ilə xəstələnərsə, zərər çəkərsə, həmin insana oruç tutmaq haramdır. Nə üçün? Çünki şəriətdə ona izin verilir və bu izindən istifadə etməlidir və özünə zərər verməməlidir. Təhlükət olmalıdır özünü. İkinci qismi, qardaşlar, biri səfərə çıxır və səfərdə ona məşəqqət var. Səfərdə məşəqqət var, oruç tutmaq, çətinlik var. Amma tuta bilir. Və bunun da oruç tutması bəyənilmir. Nə üçün? Çünki Allah Azza və Cəllə Bəqara surasının 185-ci ayəsində buyurur: "Yuridullahu bikumul yusra və la yuridu bikumul usr." Allah Azza və Cəllə sizin rahat olmağınızı istəyir. Sizi Allah Teala məşəqqətə salmaq istəmir. İbn Üzeymin rahmehullah deyir, yəni istəmir kəlməsi, yəni sevmir mənasındadır. Səfərdə madəm ki məşəqqət var, çətinlik var, ona görə Allahın qoyduğu ruxsətdən, asanlıqdan istifadə etkinə. Amma məşəqqət varsa, qardaşlar, bayaqki halda, şiddətli məşəqqət varsa, oruç tutmamağın yaxşıdır. Çünki Rasulullah sallallahu aleyhi ve sellem Məkkəni fəth eləyəndə, Ramazandaydı, Məkkəni fəth eləyəndə Peyğəmbər sallallahu aleyhi ve sellemə deyirlər ki, ya Rasulullah, sahabələr artıq ən yüksək zirvədə halsızlaşıblar, susuyublar, yəni səfərdə. Məkkəni fəth eləyəndə, yolculuqda, Ramazanda Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrin nə qədər əziyyətli məşəqqətində olduğunu gördükdə əsirdən sonra su gətizdirir və Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrin qabağında başına çəkir, içir və orucunu açır. Ki hətta təhlükəyə düşməsinlər. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellemə xəbər çatdırılır ki, onunla bərabər bəzilər yenə oruç tutulardı. Hədis Müslimdə gəlir, qardaşlar. Peyğəmbər s.ə.v. deyir ki, ulaikəl usatu, ulaikəl usat. Onlar, dedi, günah qazandı, onlar günahkarlardır, onlar günahkarlardır. Ona görə elə məhli deyir ki, səfərdə olduğun halda, əgər məşəqqət və çətinlik çətindirsə sənə, oruç tutmağın olmaz. Çünki Peyğəmbər s.ə.v. belə məşəqqətlərdə orucu davam etdirənləri asilər adlandırır. Bu da İslamın gözəlliyindəndir ki, İnsanın nəfsini, İslam dini hifz etməyə çağırır. Nəfsini, İslam dini hifz etmək istəyir. Sənin
özümü təhlükəyə atmanı istəmir. Üçüncü hal, səfərə çıxırsan, məşəqqət var. Oruç da tuta bilirsən. İkisi də sənin haqqında eynidir. Tutsan da, tutmasan da bir çətinliyin yoxdur. Özünü, yəni müqim olduğun kimi özünü rahat hiss edirsən. Belə olduğu halda, qardaşlar, oruç tutmağın yeməyindən daha əfzəldir. Oruç tutmağın, oruç tutmamağından daha əfzəldir. Çünki hədis var, Peyğəmbər sallallahu aleyhi və səlləm, Əbu Dərdə radiyalanhudan, Peyğəmbər sallallahu deyir ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmlə Ramazanda səfərə çıxmışdıq. Səfərdə gedirdik və günün, günəşin istisindən o qədər günəş istiydi ki, əlimizi başımızda tutub günəşin istisindən özümüzü qormağa çalışırdıq. Və aramızda kimisi oruc, bu o istidə bizdən hamı orucunu açmışdı. Bir dənə Peyğəmbər sallallahu aleyhi və səlləmlə başqa və Abdullah ibn Ravaha radiyalanhudan başqa. İkisi idi sadəcə aramızda oruc tutan. Deməli, onlara çətin gəldiyi üçün Peyğəmbər sallallahu aleyhi və səlləm onların açmasını istəyir. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm haqqında çətin olmadığına görə Peyğəmbər sallallahu aleyhi və səlləm səfərdə olmağına baxmayaraq oruc tutur. Eyni halı oldusa, yəni tutmağınla tutmamağın eyni səviyyədədirsə, tutmağın əfzəldir bu hədisə görə. Əgər çətinlik varsa, amma məşəqqət çox deyilsə, o zaman Allahın qoyduğu rüxsətdən istifadə edərək orucunu açmağın daha əfzəldir. Əgər məşəqqət çətindirsə, onda o zaman mütləq orucu tutmamalısan. Və yediyin günləri tutmamağın günləri sonra nəyə bilərsən? Nəyin eməlisən? Qaza etməlisən. Bu səfər məqsədi, qardaşlar, müxtəlif cür ola bilər. Ola bilsin ki, bir insan konteynerlərdə, böyük maşınlarda, reislərdə işləyir. Yəni, bu ölkədən o ölkəyə gedir, ölkədən bu ölkədə gedir, səfərçidir. Və yaxud da bir insan taksidir. Və yaxud da başqa ölkəyə müəyyən məqsədlə gedir. Necə olursa olsun, əgər bir insan səfər münasibəti ilə, bayaq ki, keçən təfsilatla, təfsilat anlamında Ramazan ayının orucunu tutmuş olmazsa, o birisi günləri, Ramazan ayı bitdikdən sonra, hətta istəsə belə qış aylarına günün gödək günlərində sala bilər. Elə ki, çalışmalıdır ki, imkanı olduğu zaman bacardığı ən yaxın müddətdə Ramazan ayının o yediyi günlərin orucunu qəza etsin. Qısacası, müsafirlə ilgili, müsafirin orucu ilə ilgili olan əhkamlar qısacası bundan ibarətdir. Allah bizi eşidib faydalardan etsin. Bilmədiklərimizi öyrətsin, bildiklərimizə əməl etməyi nəsib eləsin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Sallallahu əleyhi və səlləm və barik alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.